Aprelin 3'ü Location gecə klubunda baş verən partlayış anını əks etdirən görüntülər yayınlanıb. Həmin videonu sizə təqdim edirik. Xatırladaq ki, Location klubunda baş verən partlayış nəticəsində bir nəfər gecə klubunun əməkdaşı 1979-cu il təvəllüdlü Maya Axundova həlak olub. 37 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Həmçinin 14 avtomobil, bir mənzil və 2 qeyri-yaşayış obyektinə də ziyan dəyib.